Fikirləşmisiniz ki, brilliant əslində yeyilə bilərmi? Növbəti saniyələrdə bunu öyrənəcəksiniz. Stovall adam qaçaraq özünə tanış mədənlərə gedir. Minnie Trafton Stevie ilə tanış olur. Birlikdə brilliant tapırlar. Amma faydası görürlərmi? Hər ikisi həmin almazları yeyir. Sonra nə olur, təsəvvür edin. Ölümcül döyüş başlayır. Stovall adam qalib gəlir. Görəsən siz necə davranardınız? Belə məzmun üçün abunə olun.